Avtomatik stansiyalardan elde edilen məlumatlara əsasən, bugün səhər saatlarından başlayaraq Bakıda ve Abşeron yarımadasında tozlu hava şəraiti müşahidə olunur. Milli Hidrometeorologiya Xidmətinin rəis müavini Gülnar Abbasova bildirib ki, havada tozun miqdarı normadan artıqdır. Xidmət rəsmisinin sözlərinə görə, peyk görüntülərinə əsasən müşahidə olunan tozlu hava şəraitinə səbəb Türkmenistan ərazisindən ölkəmizə daxil olan toz dumanıdır. Tozlu hava şəraitinin meteoroloji vəziyyətindən asılı olaraq, yaxın iki gün ərzində davam edəcəyi gözlənilir.